Novzar rayon sakini Hacıyevoğlu Rəhimoğlu 10 ildir sahibkarı fəaliyyəti ilə məşğuldur. Buzar rayon Qarabök kəndi ərazisində bələdiyyə müraciət edib, torpaq sahəsi alıb, öz işimi qurmuşam. Uzun müddət Rusiyada işləyib, alın təri ilə qazandığım pula gətirib Azərbaycanda, Uzar rayonunda iş qurub yaratmışam. Və bu gördüyünüz söz gedən obyektin sahibi. Obyekt dövlət qanunlarına uyğun tikilib, inşa olunub, istismar aktı verilib rayon icra hakimiyyəti tərəfindən. Və layihə sertifikat təsdiq olunub. 10 ildir ki, fəaliyyət göstərir obyekt. Bu işçilər də burada işləyib. Allah cənab prezidentimizin canı sağ eləsin. Lakin əfsuslar olsun ki, bu görünən obyekt bir il bundan qabaq faktiki tikili bu formada olsa da rayon icra hakimiyyətinin memarlıq şöbəsinin müdiri Abdiyev Nasir çetiyocu arxa tarixə dəyişərək sizi faktiki tikili bu formada tikildiyi üçün bu göz qabağındadır, görmür. Bu binanın 2 metr yarımdır bu obyektə gedən yolun. Bu 10 nəfərin çörək gələn yeri bu yoldur. Bu yolun da eni 2 metr yarımdır. Burada eyni zamanda 2 avtomobilin ümumiyyətlə hərəkət eləməyə məhduddur. Hətta bir avtomobilin hərəkəti zamanı bir piyadanın gedişi demək olar ki, məhduddur. Bunun sağında su övzəsidir. Bu qədər obyektlər bu sudan istifadə edirik, yayda bu ağaçların kölgəsində, 2 dənə ağaç var bunun üzərində, dincəlirik. Alternativ yolumuz da yoxdur, bir mənalı bir dənə yolumuz var, obyektdə. Abdev Nasir, arxa tarifə dəyişərək, çəkəcəyəm, 3 dənə qapının açılmasına, Tağıyev Nizami Adiloğluna sertifikat verir. Bu, əgər bu 3 qapı açılarsa, bu 10 nəfər işçinin, mənim özümün, şəhid anasına olan xalam mən qəyyumluğumdadır, mən baxıram, malizəsin, iğnəsin, dərmanın mən eləyim. Bizim çörək gələn yerimiz bir dənə bu obyekt. Bu obyektə gedən yolda kəsilir avtomatik. Belə kəsilir ki, iflic olur. Burada bir maşın diyansa əgər, bura gediş-gəliş iflic vəziyyətinə düşür. Tağıyev Nizami Adiloğlu da bu işə Uzar rayonunda özün reykert elan eləmiş Əskərov Mətləb Əlioğlun salıb qabağa ona etibarnamə verib onun hüquqların təmsil eləməkdən ötür, Əskərov Mətləb Əlioğlu. Əskərov Mətləb Əlioğlu da gəlir burada, bütün işçilərim, mənim qanımı qaraldır, bizə hədə qorxu gəlir. Bizi süni yoxlamalarla, vergi yoxlamaları ilə, əmək müfəttişliyin yoxlamaları ilə, DSMF yoxlamaları ilə hədəliyir, hədə qorxu gəlir. Əmək, burada işləyən bütün işçilər hamısı dövlətə vergi verir. Əskərov Mətləb Əlioğlu dövlətə heç bir vergi vermir. Ancaq kiçik sahibkarlara qənim kəsilib. Süni yoxlamalarla sahibkarın qanın qaraldır. Çörək qazanmağına mane olur. 19 fevral 2019-cu il tarixdə saat 17:50 radələrində mən evimdə yaşayan şəhid anası Zavadova Xəysə Əhməd qızına dərman verərkən, dərmanların qəbul etdirərkən Abdiyev Nasir özünə məxsus olan mobil telefondan mənə zəng elədi və mənə dedi ki, sən məndən cənab prezidentə Mehriban xanım Əliyevəyə ərizələr yazırsan. Mən bunu təsdiq etdim, çünki bu mənim müraciət hüququmdur. Mən bir Azərbaycan vətəndaşı kimi buna ixtiyarım olduğunu ona bildirdim. O isə
və ona sual verəndə ki, sən yerində araşdırma aparmadan vəzifə səlahiyyətləri aşıb, vəzifədən sui-istifadə eləyib, niyə bu çertiyocu vermirsən, arxa tarixə dəyişmirsən? O mənə dedi ki, sən o çertiyocun üstündəki tarixə baxmamsan, məgər mən də onu sualını cavablandırdım ki, mənim özümə sən arxa tarixsiz sənət vermişsən 2011-ci ildə. Tarix yoxdur, istismara buraxılış aktının üzərində tarix qoyulmuyor. Bundan sonra o mənə dedi ki, əgər sənin mətləblə problemin varsa, get mətləblə razılaş. Mən ona cavab verdim ki, mətləb kim olasıdır ki, mən onunla razılaşmalıyam? Hüquq mühafizəsizliyi, deputatdır, kimdir bu adam? O zaman Nasir Abdiyevə sual verdim ki, sən niyə görə bunu vermişsən? O deyir ki, yaxşı eləmişəm, get kimə şikayət edirsən, elə. Hal-hazırda bu gördüyünüz 2 metr 70 santı enində olan yol mənim şəxsi vəsaitim hesabına saldı. Bu yolun kənarında olan bu ağaçların, bu su hövzəsi, bu boyda bu qədər obyektləri su hövzəsidir. Həm yanğından qoruma su hövzəsidir, həm də yay aylarında biz bu ağaçların kölgəsində dincəlirik. Əskərov Mətləb Əloğlu, Ekologiya və Təbii Sərvətlər Nazirliyi Mingəçöyür filialına müraciət eləyərək bu ağaçların kəsilməsi məsələsini qaldırır. Bu ağaçlar Əskərov Mətləb Əloğlundan nə kimi maniyələr törədi? Biz bilmirik, çünki Əskərov Mətləb Əloğlu burada işləmir. Amma burada olan bu əhali yay aylarında gəlib bunu bu hövzün, su hövzətinin böyründə dincəliyir, bu ağaçların kölgəsində kölgələnirlər. Bu sexdə işləyən işçilər və mən üzümüzü cənab prezidentə, vitse prezidentimiz Mehriban xanım Əliyeviyə tutub, ondan bu səlahiyyətin aşan, vəzifəsindən sui-istifadə edən məmurun bu qanunsuz hərəkətinin qabağını almağa almasını onlardan artıq dərəcədə xahiş edirik. Bu işçilərin arasında Rəhman usta Azərbaycanın suverenliyi uğrunda, ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak eləyib və yaralanıb. Qarabağın kənd sakini Baxışoğlu Rəhman Baxışoğlu Qarabağda gedən döyüşlərdə yaralanmışam və özüm də 10 ildir bu sexdə işləyirəm. İndi də gəliblər ki, bu yolu kəsirik. Bəli. Xahiş edirəm cənab prezidentimizdən buna bir göstəriş versin. Yəni işləyirik. Pensiyamızda azdır, pensiya ilə dolanmaq olmur, Allah canını sağ eləsin, düzüb qoşub, yəni işləyirik. Vergin də veririk, yəni bütün dokumentlərimiz düzdür, yəni gəlib mani olurlar, qoymurlar işləməyə. Mən Uzar rayonu sakini, Dünyatov Azər, Dünyatov Azər qərabəli kənd sakini, bu sektə usta işləyirəm. Bizim işləmək bütün sənətlərimiz olmayana baxmayaraq, vergilərimizi veririk, ancaq bu da bizə imkan yaratmırlar, qoymurlar ki, işləyək, yolumuzu kəsirlər. Gündə bir şəxs gəlir, ərzələr yazır ora-bura, qanunsuz ki, bunlar işləyir. Ancaq bizim bütün sənətlərimiz düz. Bizim çörəyimiz yəni bu sexdən çıxır, bizə imkan vermirlər ki, biz işləyək, yolumuzu kəsirlər. Xahiş edirik biz prezidentdən, yəni bu, Mehriban xanımdan ki, yəni bizim bu işlərimizə baxılsın. Yəni biz cənab prezidentimizdən xahiş edirik ki, Mehriban xanımdan xahiş edirik ki, bizim bu işimizə bağlı bir sərəncam verilsin, biz işlərimizi görək, yəni çörəyimizi çıxardaq. Mən Hüseyin Hüseyin İsmailoğlu, Qıcar rayon Həbibi küçəsində yaşayıram. Gördüyünüz bu obyekti mən fəaliyyət göstərirəm. Təfsizlər olsun ki, axır zamanlar fəaliyyətimə maniyələr var. Əsgərov mətləb maniyələr törədir. Məndən əmək hədkişliyinə şikayət edir. Halbuki gəlib hədə qorxu ilə mənə ucuz qiymətə maşın rəhlədib. Dediyim qiymətdən də laf aşağı
maşın rəhlədib, gedib yalandan 700 manat göyə mənə pul verib. Amma elə deyil. Bizim fəaliyyətimizə mani olur, bizdən yalandan ərzələr yazır, sənədləri düzdür. Pədə qorxu ilə mənə yalandan iş gördürüb, az miqdarda da pul verib, yalandan da pulumu gedib, kəsib. Pulumu kəsib. Xahiş edirəm adiyyəti qurumlardan, bu mətləbə cənab prezidentdən bizə maniyyələri aradan qaldırsınlar.